Son vaxtlar yaradıcılıq birlikləri və ruhani idarəsinin aktiv şəkildə İlham Əliyevin seçki kampaniyasına qoşulması cəmiyyətdə çoxlu müzakirələr doğurdu. Müzakirələrin gedişində ziyalılarımız və din xadimlərimiz öz hərəkətlərini Heydər və İlham Əliyevin Azərbaycan mədəniyyətinə, ziyalılara, İslam dininə qayğısı ilə izah etməyə çalışır və onları tənqid edənlərə belə bir sual verirlər. Bir il hakimiyyətdə oldunuz. Azərbaycan mədəniyyəti üçün nə etdiniz? Ziyalılarımıza hansı diqqəti göstərdiniz? Görünür, bu məsələdə bəzi məqamları yada salmağa bir balaca ehtiyac var. Birincisi, kommunistlər dövlət xəzinəsinə süpürgə çəkib, boş bir kassa qoymuşlar xalq cəbhəsi hakimiyyətinə. Üstəlik, ölkədə hərbi əməliyyatlar gedirdi və Azərbaycan ordusu Xankəndinin 7 kilometrliyində döyüşlər aparırdı. Bu, obyektiv səbəb. İkincisi, Heydər Əliyevin mədəniyyətinə qayğısından ağız dolusu danışanlar, yəqin ki, Rəsul Rzanın baş redaktorluğu ilə nəşr edilmiş, milli maraqları özündə əks etdirən Azərbaycan Sovet Ensiklopediyasının birinci cildinin 20.000 tirajının kitab dükanlarından yığışdırılıb mətbəədə doğranılmasını biraz tez unutublar. Kitab məhv etmək, kitab yandırmaq, bax belə olur, bütün tiraj birdən. Ensiklopediyanı tarixi, milli, siyasi, mənəvi baxımdan Azərbaycan xalqının maraqlarına uyğun hazırladığı üçün bilavasitə Heydər Əliyevin göstərişi ilə 1975-ci ilin 24 oktyabrında Azərbaycan Komünist Partiyasının mərkəzi bürosu Azərbaycan Sovet Ensiklopediyasının işində ciddi nöqsanlar haqqında 23 səhifəli qərar qəbul etdi və bu qərarda xalq şairi Rəsul Rza millətçilikdə Azərbaycan xalqının keçmişini vəsf etməkdə, Ararat dağını həm də Ağrı dağı kimi verməkdə, milli burjaziyaya rəğbət göstərməkdə, kommunist ideologiyasını təhrif etməkdə, beynəmçiliyin əleyhinə olaraq qonşu Ermənistan və Gürcüstanda dəyişdirilmiş yer adlarının əski yazılışını verməkdə, baş redaksiya üçün ayrılmış vəsaitləri havaya sorulmaqda, milli özünə vurğunluqda ittiham edilib, vəzifədən çıxarıldı. Bax, buna deyərəm ziyalıya və milli mədəniyyətə dırnaq arası qayğı. Dinə gəldikdə müxtəlif vaxtlarda Azərbaycana rəhbərlik etmiş nə Nərmanov, nə Sergey Kirov, nə Əlheydər Qarayev və Levon Mirzəyan, nə Rubin, nə Qalinko, nə Polonski, nə Mirzəfər Bağırov, nə İmam Mustafayev, nə Vəlaxundov Azərbaycan ziyalılarına, Azərbaycan xalqına öz ölülərini dini qaydada molla ilə dəfn etməyə qadağan etməmişdilər. Bu işin də bünövrəsini bugün İslama qayğısından din adamlarımızın ağız dolusu danışdığı Heydər Əliyev qoydu. Azərbaycan rəhbərliyinə gəldikdən sonra o dedi, sitat, bəzi kommunistlər, məsul işçilər, ziyalı nümayəndələri öz yaxın adamlarının dəfnini dini qaydada təşkil edir, belə mərasimlərdə iştirak edir və bunu xalq adətinə ehtiram sayırlar. Bu cür izahat həmin kommunistlərin partiyallıq hissini itirdiklərini göstərir. Həmin yoldaşlar əslində ruhanilərin və cəmiyyətə zidd ünsürlərin fəaliyyətini təqdir edir, öz ömrünü çoxdan başa vurmuş, dini adət və ənənələrin dirçəlməsinə kömək göstərmiş olur. Sitat Kommunist qəzetinin 2 noyabr 1971-ci il buraxılışından götürülüb. Mədəniyyət abidələrinə gəldikdə müxtəlif vaxtlarda Azərbaycana rəhbərlik etmiş nə Nərmanov, nə Sergey Kirov, nə Əlheydər Qarayev və Levon Mirzəyan, nə Rubin, nə Qalinko, nə Polonski, nə Mirzəfər Bağırov, nə İmam Mustafayev, nə Vəlaxundov 1918-ci ilin mart soyqırımını törətmiş Stepan Şamyana Sovet hakimiyyətinin 50 ilə yaxın bir dövründə Respublikamızın paytaxtında ayrıca heykəl qoymağa özlərinə icazə verməmişdilər. Bu işi də 1978-ci ildə Heydər Əliyev etməli oldu. İlham Əliyevin ziyalılara qayğısı ilə bağlı təkcə bir faktı xatırlamaqla məsələnin birinci tərəfini yekunlaşdırmalı olacaq. İlham Əliyev 2005-ci ildə uzun müddət Azərbaycan Elmlər Akademiyasına rəhbərlik etmiş Eldar Salayevi həbsə göndərdi. Təkcə bu fakt onun ziyalıya qayğısının aydın bir ifadəsi idi. Doğrudur, indiki zamanımızdə bütün bunları xatırlamaq adamın dırnaqarası ziyalılığına dəlalət etmir. Amma əlahəzrət faktdan qaçmaq mümkün deyil. Bəlkə çox kiçik epizodlarını xatırladığımız bu şeylər olmayıb. Kimin ehtirazı varsa, buyursun. İndi keçək məsələnin ikinci tərəfinə. Bir il hakimiyyətdə oldunuz. Azərbaycan mədəniyyəti, Azərbaycan ziyalıları üçün nə etdiniz?